Türkiyə prezidenti Recep Tayyip Erdoğanın və hökumətin nəzarətində olan Türkiyənin Yeni Şəfaq qəzeti bu gün Rusiya anlaşmayı ehlak etdi başlığı ilə bir yazı dərc edib. Dəyərlilər vətəndaşlar, yəni Rusiya anlaşmanı pozub. Bu anlaşma 10 Noyabr sazişi sazişidir. Məqalədə qeyd olunur ki, nəzərdə tutulan 1960 nəfər sülməramlıdan daha artıq sülməramlı və yaxud da rusiya askarı Qarabağa yerləşdirilib. Bu rəqəmin 5000 olduğunu qəzet yazır. Yəni artıq 5000-i keçib. Qəzet iddia edir ki, Dağlı Qarabağa, Laçın dəhlizindən gündə və yaxud da ayda minlərlə giriş-çıxış baş verir və Azərbaycan buna nəzarət edə bilmir. Azərbaycan öz torpağında belə bir vəziyyətə düşüb. 10 noyabr razlaşması bizə isə təqdim edirdilər ki, 1960 nəfər Rusiya sülh məramlısı olacaq. Amma artıq Erdoğan'ın öz qəzeti yazır ki, 5000 nəfərdən sayı keçib. Status TV kanalımıza abone olun, videolarımızı beğenin.